Rəhbəri çıxsın da ortalığa, məlumat niyə vermir də məlumat? Qazın olmamasının səbəbi qardaş özlərindədir. Demək olar ki, bütün ərazilərdə qazla bağlı, qaz kartları ilə bağlı ciddi problem var. Sakinlər hazırda qaz idarələrinə üz tutublar və vəziyyətin nə yerdə olduğunu və vəziyyətin hansı səviyyədə olduğunu öyrənməyə çalışırlar. Hazırda biz Sumqayıt şəhərindəyik və Sumqayıt şəhərində də sakinlər qaz idarəsinə gələrək kartla yaranmış bağlı problemi açıqlamasını istəyirlər. Hazırda sakinlər evdə soyuqdan donduqlarını bildirirlər və vəziyyəti izah etməyə çalışırlar. Nə dediniz? Dediniz yarım saata həll olacaq. Axşam tərəf bir də gəldim. Dediniz biraz səbirli olun. Bəs nə qədər səbirli olun, hə? Ölkə üzrə Azəriqaz İstehsalat Birliyinin ödəniş sistemində ciddi texniki problem yaranıb. DİM Mediaza vətəndaşların bildirdiyinə görə ödəniş terminalları vasitəsilə qaz kartlarına pul yatırıldığı halda vəsait kartlara yüklənmir, kart balansı isə boş göstərilir. Ən narahat edici məqam ondan ibarətdir ki, aparatlardan pul çıxılmasına baxmayaraq, ödənişin nəticəsi olaraq qaz sayğaclarında heç bir dəyişiklik baş vermir. Məsələ ilə bağlı müxtəlif bölgələrdən çoxsaylı şikayətlər daxil olur. Elə Sumqayıt şəhərindən də. Bildirilir ki, problem təkcə ərazidə deyil. Demək olar ki, ölkə üzrə bütün abonentləri əhatə edir. Vətəndaşlar həm terminallar, həm də digər ödəniş vasitələri ilə etdikləri köçürmələrin nəticəsiz qaldığını deyirlər. Gəlib müraciət etmişik, neçə dənə terminala yaxınlaşmışıq, terminallardan hamısında heç kimdən açılmır. Gəlib bura qaz dairəsinə müraciət etmişik, qaz dairəsinə deyiblər ki, bu gün iş günüdür, ayın 4-ü olacaq. Dördündə kimi deməli biz evdə qazsız qalmalıyıq. Ona görə məcburiyyət qarşısında 104-ə məlumat vermişik. 104-dən cavab gəlib ki, sizə yaxınlaşacaqlar. Heç kimlə yaxınlaşmayıb. Axırda bir nəfəri tapdılar, gətirdilər, yaxınlaşdırdılar mənə. Həmən insan da telefonda mənə dili ilə qayıtdı ki, mən ora iş günümdür, gəlsən mənim hörmətimi eləyəcəksən. Bu cəmaət gəlib ödəməyə, bir də millət hamısı tökülür mən qarşı burada. Yəni dünəndən qazınız gəlir? Dünəndən qazı yoxdur. Orada 2 kub qaz... Xətdə qaz vura bilmirsiniz? Yox, xətdə nətər vurur? Karta pulun ödəmişəm. 13 manat ödəmişəm, amma dünən 4-də getmişəm, yükləmir. Sonra 8-də getmişəm, yükləmir. Bu gün 11-də 12 işləmiş getmişəm, 6-cı mıqırında o marketdə yüklədim. Yeni yükləmir, indi gəlmişəm, buradakılar da deyir ki, 2 saatdan sonra yüklənəcək. İndi bilmirəm, olacaq, olmayacaq. Kardeş bir hafta bundan daha iş üstünde olmalıydı. İş işten kesenler sonra iş azdırma farız ama bu sözü değil. Problemin ciddiliyinə baxmayaraq, Azəriqaz tərəfindən hələ bir rəsmi açıqlama verilməməsi ictimai narazılığı daha da artırır. Xüsusilə axşam saatlarında havanın soğuq olduğu bir vaxtda bu vəziyyət evində azyaşlı uşağı, xəstəsi və yaşlısı olan ailələr üçün olduqca ağırdır. Bir çox ailələr qazsız qalmaq təhlükəsi ilə üz-üzədir. Evdə anam 40 qızdırmadan yanır, körpə uşaq onun kimi. Yəni evdə qaz yox, nə qədər işıq sönür, yanır, hava şəraiti görürsünüz. Yəni Sumqayıtda elə yerdə Yaşıldərə massividir, işıqlar sönür, yanır. Kimə deyək dərdimizi? Qurtarıb qaz kartlarımızda, kartla olan evlərdə. Yaxınlaşırıq milyon ödəmə terminallarından qaz vurmağa və vuranda sayğac qəbul eləmir onu. Deyir ki, əməliyyat səhvdir. Milyonda yığmışıq ki, yəqin problem milyondadır. Deyir ki, xeyr, problem bizdə deyil, qazdadır. Karta qaz vura bilmirsiniz siz? Yəni xeyr, əməliyyatda problem deyir ki, əməliyyat səhvdir, işləmir. Deyir, düzgün deyil, işləmir. Dedilər ki, saat 6-ya kimi işləyəcək, düzələcək, 6-ya kimi düzəlmədi. Deyirlər, indi bu gün düzələcək. Vallahi, bu gün də sadəcə gün ortadır, hələ bir xəbər yoxdur. İnternet dövrüdür, kompüter dövrüdür. İnşallah. Gaz xəttə var. Kardeş terminal çəkdir, terminalı üç gün olar, 5 gün olar, aynı ilçəksində verdim, ormana dəqiqət deyən, xahiş edirəm. Ödəmə terminalındadır. Burada ölüyürdür ha. Gəlin indi özünüzə, ölüyür, bizi də yola verin. Bir adam hünər var, gəlin mən onu cəlməyəsin. Dünən mən yaxınlaşmışam, benim evdə uşağım var. Gedirəm proqramlaşla, niyə cəlmələnəcəksiniz, nəyə görə? Niyə cəlmələnəcəksiniz? Evdə uşağım yerdə olmalıdır.
Vətəndaşlar bildirirlər ki, bayram günlərində və qışın sərt dövründə belə bir problemin yaşanması, üstəlik rəsmi qurumların susqun qalması məsuliyyətsiz və qəbul edilməz yanaşmadır. Onlar ödənişlərin taliyi ilə bağlı qeyri-müəyyənlik yaşadıklarını və nə pullarını geri ala bildiklərini, nə də qazdan istifadə imkanının təmin olunduğunu deyirlər. Nizami Rəsulov, xüsusi olaraq Denas TV üçün. Kardeş nəticəni de. Nəticə. Üstündə iş gedir. Neyin üstünde gelir? Kardeş 28'inde ilerimiz ya bunu. Sürək kartı var, düzdür. Öz sistem hansı birindədir. Biz elə oldu, ikisində problem olmadı, birində oldu. Olmayacaq. Olan ərazidə yerləşdirilməz olmayacaq.